Tovuz rayonu Xınna dərəsində salib seçilən el ağsaqqalı Gülməmməd Quliyevin əziz xatirəsinə həsr olunmuş şeir Gülməmməd köçüb. Nə vaxtdan yastadır Xınna dərəsi? Dağların başına dumanlar çöküb, yoxluğu üzübdir inan hər kəsi, elin aqsaqqalı Gülməmməd köçüb. Koroğlu qeyrətli, polad biləhli, dosta sədaqətli, təmiz ürəkli, süfrəsi ruzili, duzlu, çörəkli, elin aqsaqqalı Gülməmməd köçüb. Qəhrəman mahalı elin ağlayır, çəmənin ağlayır, çölün ağlayır, sonalı ördəhli gölün ağlayır, elin aqsaqqalı Gülməmməd köçüb. Həsrətdən Elxanın ağarıb başı, sel olub qızların axan göz yaşı, ölümlə barışmır həyat yoldaşı, elin aqsaqqalı Gülməmməd köçüb. Bacı qardaş deyib alışıb yanır, sanki göz önündə canlı dayanır, Şahmurat baş əyib rəhmətlə qanır, elin aqsaqqalı Gülməmməd köçüb. Elin aqsaqqalı Gülməmməd köçüb. Allah rəhmət eləsin, məkanı cənnət olsun.